Baxın. 7 manat 30 qəpik. 1 litrlik yağ 7 manat 30 qəpik. 1 litr. Rənginə bax. Görsən rənginə. İndi baxın Türkiyədən gətirdiyim yağa baxın. Qarğıdalı yağıdır, qarğıdalı. Məkkə, məkkə. 5 litrli almışam, 5 litr gətirmişəm. Elə-belə girmişim dükana göstərdim. 5 litr. Baxın. Hünər yağı yazılıb üstünə. Hünər mısır yağı deyirlər. Türklər mısır yağı. 17 manat almışam. Ay qardaş, 5 litrinin 17 manata Türkiyədən almışam. Bunu vursaq 7 manat 30 qəpik vuranda harca gəl 35 manat 5 dənə üçün 15. 36 manat 15 qəpik nəsə də 37 manat deyək. 37 manata gəl. Bax bunun 5 dənə 37 manata gəl. Bunu 17 manat almışam. 27 manat qardaş, 27 manat fərqi var. 27 manat fərq var. Bax bu yağda, bu yağda bizim yağının amma görsən rəngi nətərdir. 27 manat fərq eləyir. İndi bilməm İqtisadiyyat Nazirliyi idimi, İqtisadi İnkişaf Nazirliyi idimi, Qida və Məhsul İdarəsidimi, nədimi? Siz hara baxırsınız? Başım çıxmır. Bu qiymət 27 manat niyə 5 litr fərqdə yağda fərq eləyir ki? Türkiyə ilə bizdə. Bizdən inkişaf eləmiş ölkələrdən biridir. Da Türkiyə, qardaş ölkə. Bilmirəm, valla, baxın. Qardaş, 5 litr yağdır. Bax. Hünər, mısır yağı. İndi selfie ilə çəkirəm. Deyə, hərflər səhv düşür. 17 manat, qardaş. Hələ bu saat girirsən, girmişəm bu marketə. 5 litrinlə baxıram, 56 manat. 56 manat. 17 manat ara 56 manat ara. Yəni o qədər fərq olur. Bilmirəm bunu özünüz rəy yazın, özünüz bildirin, özünüz çalışdırın. Neynisiz elə? Nə qarət, neyini yazıq, heç nə. Ancaq elə nədir, alıb yeməliyik də. Ancaq közdə kartoşka pişirib yeməyəcək ki. Məcbur yağ lazımdır, deyib, hə?